İşğaldan azad edilən ərazilərimizə böyük qayıdış başlayıb. Ötən gün Zəngilan rayonunun Ağalı kəndi doğma sakinlərini qəbul edib. 58 nəfərdən ibarət 10 ailə Ağalıya köçürülüb. Sakinlər bu səhəri 29 il həsrətini çəkdikləri ata-baba yurtlarında qarşılayıblar. Yeri sakinlərin təhlükəsizliyi üçün Mina Təmizləmə Agentliyi əhali üçün maarifləndirmə təlimlərinə başlayır. İndi biz Ağalı kəndinə bağlanırıq. Əməkdaşımız Günel Habil qızı ətraflı məlumatı çatdıracaq. Salam Günel, buyurun, eşidirik sizi. Salam Alidə, hər vaxtınız xeyir olsun, tamaşaçıları da salamlayıram. Bəli, biz Zəngilandayıq, Ağalı kənddə. Dünən burada böyük köçün əsası qoyuldu və ilk 10 ailə köçürüldü. Bugün artıq onlar ilk günlərini yaşayırlar şəhərcikdə və burada həyat başladı. Biz gün ərzində reportajlar təqdim edirik bununla bağlı. Səhər proqramında da canlı bağlantılar etdik ailələrdən, onların təəssüratlarını öyrəndik. Hazırda niyə buradayıq? Bu barədə açıqlama verim. Bugün anama böyük qayıdışla yanaşı burada vətəndaşlar üçün maarifləndirici tədbirlərə başladı və bilirsiniz ki, düşmən bu torpaqlarda 29 il ərzində dağıntılar törətməklə yanaşı, torpaqlarımızı işğalda saxlamaqla yanaşı, həm də əraziləri minalayıb və minalanmış ərazilər, partlamamış mərmilər, silah-sursat bu təhlükə yarada bilər insanlara. Ona görə də anama mütləq maarifləndirici tədbirlər həyata keçirir və istəyirəm ki, elə anamanın mütəxəssisi bizə bu layihə haqqında ətraflı məlumat versin. Buyurun, əvvəlcə özünüzü təqdim edin. Vəliyev Anar, Anamanın Zəngilan Regional Mərkəzinin təmizləmə qrupunun rəhbəri. Anar müəllim, bizə istəyirəm ki, məlumat verəsiniz, bugün insanlar burada, bu məkanda hansı təlimi keçəcəklər və onlara nə kimi məlumatlar veriləcək bu minalar əleyhinə. Burada görən piyada əleyhinə minalar da var və tank əleyhinə minalar da var və müxtəlif silah-sursatlar var və daha nə kimi maarifləndirici tədbirlər aparılacaq onlarla? Demək, bugün nəzərdə tutulub ki, Zəngilana Ağlı kəndindən köçürülmüş əhali üçün mina və partlamamış hərbi sursatların təhlükəsinə dair maarifləndirmə təlimi həyata keçirilsin. Köçürülmüş əhali mina və partlamamış hərbi sursatların təhlükəsini, onların törədə biləcəyi fəsadları, insan sağlamlığı üçün hansı fəsadları verir, hər bir zərər çəkənin psixoloji vəziyyətinə, ailə üzvlərinə, onların yaxınlarına hansı xəsarət alanın zərbələri toxunmuş olur. O barədə yerli əhalini məlumatlandıracaq. Bildiyimiz kimi ilk qayıdışdır, böyük qayıdışdır. Qayıdışın təşkilatçılığı Zəngilan xüsusi nümayəndəliyi tərəfindən təşkilatçılığı onlar tərəfindən həyata keçirilmişdir. Birinci qayıdan heyət üçün, 10 ailə üçün nəzərdə tutmuşuq ki, mina və partlamamış hərbi sursatların təhlükəsinə dair məlumatlar verək. Hansı ərazilərə daxil olmaq olar, hansı ərazilərdə minalanmış ərazilərin əlamətləri hansılardır, təhlükəli əraziyə getdikdə hansı addımlar atmaq lazımdır, hansı tədbirlər görülmək lazımdır, bu barədə yerli əhalini məlumatlandıracaq. Və əvvəlki təlim proqramlarında olduğu kimi də nəzərdə tutmuşuq ki, yerli əhaliyə maarifləndirici proşuralar, buketlər təqdim edək. Və yerli əhaliyə çağırış olaraq bir daha bildirmək istəyirik ki, təhlükəli ərazilərə girməyin, əraziyə təhlükəli əraziyə daxil olarsınızsa, əlaqə saxlamağa çalışın, aidiyyəti qurumlar 102-112 xidmətinə məlumat verin. Və yerli hakimiyyət orqanlarına da əlaqəniz varsa, onlara da mobil telefonla məlumat verin. Biz ərazidəyik, Alıbəyli kəndi ərazisindəyik. Yəni bizim əməkdaşlara, sizin yoldaşlar da məlumat çatdıra bilər ki, həmin ərazi, təhlükəli əraziyə daxil olmuş insanları oradan təxliyəsini həyata keçirə bilək. Anama tərəfindən 1 iyul tarixindən başlayaraq artıq maarifləndirmə tədbirləri keçirilməkdə davam edir. Növbəti mərhələli şəkildə keçiriləcək köçürmələrdə də maarifləndirmə nəzərdə tutulmuşdur. Təşəkkür edirəm ətraflı məlumat üçün və bir daha xatırlatmaq istəyirəm ki, burada təlimdən sonra insanlara bu cür buketlər də, maarifləndirici buketlər də paylanılacaq ki, onlar daim məlumatlı olsunlar. Bizdən bu qədər. Növbəti xəbər buraxılışlarımızda burada yaşananları bir daha sizə çatdırmağa çalışacağıq. Buyurun, söz sizdə, Alidə. Təşəkkür edirik, Günel.